Heydər Əliyevin siyasi hakimiyyətə gəlməsinin 50 illiyi münasibəti ilə Qubada keçirilən Xalqa Xidmətdə Keçən Ömür adlı tədbirdə çıxış edən Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev bildirib ki, 1969-cu il iyulun 14-ünün Azərbaycan tarixində müstəsna özəlliyi var. Həmin gün Ulu Öndər Heydər Əliyev Respublikanın rəhbərliyinə yüksəlib. Məhz həmin tarixdən başlayaraq Respublika həyatının bütün sahələri köklü islahat və sürətli inkişaf yoluna qədəm qoyub. Ulu Öndər siyasi fəaliyyətinin bütün mərhələlərində Vətənə, xalqa, torpağa sonsuz məhəbbət və sədaqət hissi ilə qrup yaratmaq amali ilə yaşamış, hər zaman milli dəyərlərə bağlı olub. İcra başçısı Ziyəddin Əliyev onu da xüsusi vurğulayıb ki, Ulu Öndər Heydər Əliyev və onun layiqli davamçısı möhtərəm prezidentimiz İlham Əliyev Azərbaycanı bugünkü nailiyyətlərə addım-addım gətirib. Bugün Azərbaycan ölkə vətəndaşlarının tam etimad bəslədiyi, özünə alternativsiz lider olaraq gördüyü prezident İlham Əliyevin rəhbərliyi altında uğurla inkişaf edir, özünün intibah dövrünü yaşayır. Ulu Öndər Heydər Əliyevin siyasi hakimiyyətə gəlməsinin 50 illiyi münasibəti ilə Qubada keçirilən tədbirdə dövlət başçımızın sərəncamı ilə dövlət qulluğunda fərqlənməyə görə və Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi yubiley medalı ilə təltif olunanlara ali dövlət mükafatları təqdim olunub. Dövlət qulluğunda fərqlənməyə görə medalı ilə təltif olunan Quba rayon icra hakimiyyəti başçısının müavini Xanlar Heybətov, Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi yubiley medalı ilə təltif olunan Fuad Orucov, Səfər Bayramov, Sara Ağa və Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev onlara göstərilən yüksək etimada görə dövlət başçımıza minnətdarlıqlarını bildiriblər. Rəsmi hissədən sonra Azərbaycan Milli Konservatoriyası kollektivinin ifasında konsert proqramı nümayiş etdirilib. Xalq artisti Mənsum İbrahimov, əməkdar artistlər Anar Şuşalı, Zemfira İsmailova və digər ifaçıların vətənə və Ulu Öndərə həsr olunan mahnıları Qubalılarda və rayonun qonaqlarında xoş duyğular oyadıb. Tədbirdən sonra səhnədə rayon rəhbərliyi ilə Azərbaycan Milli Konservatoriyası kollektivinin söhbətində Ulu Öndər Heydər Əliyevin mədəniyyət və incəsənət xadimlərinə xüsusi diqqət və qayğısı ehtiramla xatırlanıb. Qubadan Əlövsət Sadıq bugün informasiya proqramı üçün.